Türk Ağsaqqalları Birliyinin mərkəzi ofisində Güney Azərbaycanın Türk dünyasında yeri, panirizm ideologiyasının real təhlükəsi adlı konferans keçirilib. Konferansda millət vəkili Razi Nurullayev, Türk dünyasının tanınmış yazarı, Kərkük Mədəniyyət Dərnəyinin rəhbəri Şəmsəddin Kozəçi, təşkilatın idarə heyətinin, qadınlar şurasının, gənclər təşkilatının üzvləri, qonaqlar və media nümayəndələri iştirak ediblər. Konferansı giriş sözü ilə açan Taybin Qadınlar Şurasının sədri, tarix elmləri doktoru Güllüyoloğlu Güney Azərbaycanın Türk dünyasındakı yerindən danışıb. Şimali Azərbaycan istər dil, istərsə də ərazi baxımından Türk dünyasını birləşdirən bir körpüdür. İllər keçdikcə bu körpü daha da möhkəmlənir, əhəmiyyəti artır. İranın düşmənçilik mövqeyindən danışan Güllüyoloğlu son zamanlarda iki ölkə arasındakı münasibətlərin gərginləşməsinin əsas səbəbini Molla rejiminin anti-Azərbaycan siyasətindən qaynaqlandığını bildirib. Millət vəkili Razi Nurullayev vurğulayıb ki, İran Azərbaycana qarşı daim düşmənçilik mövqeyində olub. İranla bağlı biz 30 ilə yaxındır ki danışırıq. Lakin bu illər ərzində heç nə dəyişməyib. İran bizim düşmənlərimiz olan ermənilərlə birlikdə daim düşmən mövqeyində olub. 44 günlük müharibə dövründə də biz İranın məkirli siyasətinin şahidi olduq. İran bugün daha çox Azərbaycanın İsraillə olan münasibətlərinə qarşı çıxır. İran Azərbaycanı İsraillə əməkdaşlıqda günahlandırsa da özü Ermənistana qucaq açır. İsrail isə siyonist dövlət olaraq qələmə verir. Millət vəkili Türkiyə-Azərbaycan qardaşlıq münasibətlərindən də danışıb. Taybin idarə heyətinin üzvü, Kərkükün susmayan səsi statusunu alan Türkmən fədaisi Şəmsəddin Kozəçi Türk dünyasının qlobal problemlərindən söz açıb. İraqda baş verən hadisələri şərh edən yazar İranda yaşayan türklərin də problemlərinə toxunub. Ən çox mədəni əlaqələrin inkişafından və keçdiyi mübarizə yolundan danışan Türkmən fədaisi Azərbaycanın qüdrətli ölkə olaraq güneydəki soydaşlarımıza, orada yaşayan türk xalqlarına da sahib çıxmasını təqdir etdiklərini bildirib. Bugün Taybin idarə heyətinin üzvü kimi ilk dəfədir ki, ofisimizi ziyarət edirəm. Bizə Azərbaycanda elə bir doğmalıq göstərirlər ki, özümüzü evimizdəki kimi hiss edirik. Taybin təşkil etdiyi, keçirdiyi böyük əhəmiyyətli konferanslar Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasında mühüm rol oynayır. Tədbirdə digər çıxış edənlər də Güney Azərbaycanın bugünkü durumundan, problemlərindən söz açıblar. Zərintaj Mayıs qızı, Xaqani Hüseynov, Hüseyin Babayev, Heydər Həsənli, Missiya TV.